selam, necəsiz? Xoşdan bir tədbirlə müştərisiniz. Bravo dayan. Baxın, içkilərə endirimlər var. Red Bull düşür. Full Energy düşür. Xuldan evdə var deyənə almamışam. Mən onu yuxum qaçanda içirəm. Əsəb olanda, yuxum qaçanda, gecə pis yat. Yuxum qaçanda deyəndə ki, düz demədim, navarat yuxu qaçırdı. Yuxusuz olanda, kağı kimi olanda içirəm. Məsəl üçün, bunlar 70, 50, 200, 249. Burada deməli zirə istehsalıdır, albalı şarab və zoğal şarab var. Hələ ki, zoğal şarabını aldım. Başqa nələr var burada? Belə şərb yeməkləri üçün olanlar var, keçublar falan var, zincəfirli sos var, burger sos var, burger zəfmirik, 4 perçiz sos da steyka, kim steyk pişirirsən, belə naşara falan da var. Şokoladlar var, amma mən sevən şokoladlardan bir dənə bu qalıb. Qalan mən nə dünyada sevirəmsə, onların hamısı İstisalatdan çıxardı. Vasisiyadır, Şedradi uşaq var idi, Sudaruşka falan, bəs məkən bəziləri başqalarının adı yadından çıxıb. Onlar hamısı çıxıb. Azora Turka fan şeydi, Fresh Market'də olurdu, baxmayaraq yaş kino firmasınındı. Aypen qoydum, mən apelsinlisini sevirdim. O da yoxa çıxıb, yanılmamsa apelsin. Burada bir dənə var apelsinli limonlu, onu bir deyə bilmərəm. Yəni ki, belədir, mən nəyə sevdim? O istisalatdan çıxmaq. Ya apelsini, ya Alpen Gold'u neydi, ya Nestle'nin, onu biləm, o da istehsaldan çıxıb. Amma çoxu çeşidlər var. Bunu bilmirəm, valla yeməmişəm deyə bilmərəm bu limonlu apelsinli necədir. Deyəcəksiniz müharibəyə görə, xeyr, müharibədən bax hələ yoxa çıxıb da. Çünki 4-də düşəndə mən almışdım. Çünki mən Jacobs'dur. Jacobs nədir? Nescafe-dən çox sevirəm. Burada da Nescafe-lər düşüb bu dəfə. Uzun müddət amma Jacobs'dur. Jacobs'dur nədir? O düşmüşdü. Belə. Kofi sevənlər. Buradan pişirilmə kofi. Baxın, quru qahvəçi Mehmet Əhfəndi. Mən bunun belə qabda olanını götürürəm. Kağız, qızılı rəngdə. Mənim vazgeçilməzim. Bunun malinalısı da olur, əriklisi də. Mən əriklisini daha çox sevirəm. Boro Plus da mənim must have-imdir. Yəni, heç vaxt əskik olmur. Düzə deyilə, birin obrusundan fərqli iyi var. Mənim üçün fərqi yoxdur, ikisindən də iyi gəlir. Baxın, bu kremlər çox gözəldir. İlaq, uspirmatsiyadır, bu gözəldir. Vazirin olanda adətən mən ayağıma tədbiq edirəm. Alifkov da var. Yəni ki, bunlar mənim sevimli olan məhsullarımdır. Bu BB kremi tərifləyirlər, amma bilirsiniz də, evdə doludur bizdə tanal filan. Mən tanal filan çox istifadə etmirəm. L'Oreal var. Amma mən son dəfə buradan yox. Dürtə kosmetikistan almışdım və göstərdim sizə ki, sevmədim. Dermakilin maskələri var. Məndə X-onun, dezdorantı var, superdir. Bunu bilmirəm. O barədə mən türkləri sevirəm, türklər həmişə öz məhsullarını sevir. Burada emotionların naboru var, seti var, burada XO Black Premium var. Valla dezdorantları qəşəngdir, dezdorantları bunu deyə bilmərəm, yalan deyərəm. Amma emotionlar pis deyil qiymətinə deyirəm. Burada da bizim özümüzün aroma collectionlarımız var, qaz əli firmasının. Baxın, qarniyerlər düşüb 3.19-a, gəlib ala bilərsiniz, bizdə evdə çoxdur. Mən endirəmə olanda ən qədər alıram, qoyuram. Bunları həmişə, old spice-ları türklər həmişə tərif. Silhouettes of you are like a taunt. Never really know just what you want. With you I don't ever feel calm. I can feel the sweat inside my palms. Play with me like cats and a string. Bayağı arazdaydım. Ah,
şey adıma düşmədi, çəkim. Gələk çəkəydim, istəydim. İstəydi belə giymişəm amma. Bir də limon aldım, bir də bayaq göstərdiyim nə şərabı idi. Zoğal şərabı idi yani. Nə göstərdim onunla. Beynim işləmir. Arazdan da nə bilim, piçini falan aldım. Göstər, evdə də hiç ağlıma gəlmədi göstərməyə. Artıq mama onları yerləşdirib də yəqin ki. Getdik başqa pazarlığımızı eləməyə. Hello, Səlimlə gedirik. Nereye gidiyoruz? Bulvara getmək fikrimiz var. Görək gedib başa çıxacaq ya yox. Hər ehtimal üçün jaket giyindim. Çünki havanı bilmək olmur. Ona görə. Və biz gedirik. Biz gedirik. Mən gedirəm. Səni sevirəm. Həsrətdən bax. Mən ölürəm. Gəldik çıxdıq Səlimlə qubernator bağına. Belə bir makyaj eləmişəm. Bugün biraz yarım ay liner kimi filan eləmişəm. Səlim kef eləyir. Səlim bulvara sözünü demək istəyir, deyə bilmir bulvara. Bulvara. Yaxşı ki, jaket götürmüşəm, çünki hava dəyişəcək. Bilindiyi kimi. Deyir, Paris xalqı kef eləyir. Bizimki də ona görə Paris xalqı kef eləyir. Səlim kef eləyir. Dudamdakı pomadan sorsunuz, altdan Merike, amma əsl Merike, Marikaya yazılan yox, Merike yazılan, yəni deyil, neçə növrəsin. Və üstündə göstərmişdim sizə, Top Face-in belə pomadası var, balzam sipajda, bax, onu çəkmişəm. Düzdür, sumkamda başqa şey götürmüşəm, çünki karandaş falan götürmədim. Hə, o Naked On var, onu. Buralardan sürüşüb yıxılmasaq yaxşıdır. Biz buraları çəkəsiz. Mən sərdəf çəkirəm, mən çəkib başarım. Bir tikrar biliyin anasıdır. Başda, falan. O ağaca bayılıram, baxın. Baxın ağaca. Ona bayılıram, türklər demiş. Burada mənə haradasa qədim... Burada mənə nə üçünsə qədim Yunanistanı xatırladır. Sanki qədim Yunan, qədim Roma. Əsasən də qədim Yunan tərsindədir ora. Filarmoniyanın qubernator bağına baxan isə arxası da əlbəttə ki filarmoniyadır. Niyə oradan düşmürəm bunun arxasına? Orada sürüşkəndir, niçədə bu zaman yıxıb. Mən bir də yıxılsam, kosunvay olacam. Mən bayrağımızı çəkməsəm olmaz, bir dəfə ucalan bayraq, bir daha enməz. Burada da ki, qəşən-qəşən fontan var, mən fontanları sevirəm. Görəsən, orada Venesiyada boşluqdur, boşluqdursa gedərdik Venesiyada, gəzərdik. Qayıq demirləri ona, hər dəfə soruşuram, adı yadımdan çıxır, nə deyirlər. Səlimlə qayıqdayıq, Venesiyanı gəzirik, indi sizə Venesiyanı göstərim. Qızlar var. Məzunlar. Deyəsən, Formula 1 üçün Astrova gəlib. Belə qalan mənzərəsi daha bir şeydir. Venetsiya restoranı var. Mən yerli turistim. Adı bilir, güllərdir, geçən bilir, adı nədir? Oradan da bilər var. Yəqin oradan da planacaq, burada bir şeylər var. Hə, burada bilə. Həmişə mənə bu şirlər Venetsiya, şey, Versace-nəyə xatırladır, Versace brendini. Nə üçünsə bu şirlər
Bənövşələr var. Orada bilmirəm nə gülləridir. Xrizantem oxşur. Piyondur deyəsən. Burada da qəşəng güllər var və mənim yaxdam yerləşən yaxt klub. Bilirsiniz də mənim yaxtam burdadır. Bu arada o yarım kruq var. O nədir? Biznes center olacaq, otel olacaq. Otel olacaq ya biznes center. Burada da əlbəttə ki mənim yaxtam yerləşir. Burada dalğa gedir, nə gedir? Ticaret mərkəzinin adını doğrudur. Dəniz, dəniz gedir, dalğa gedir. Ticaret mərkəzinin adını unutdum. Başım elə şişib ki. Bilirsiniz, bu günləri deməyəcəm niyə görə. Amma bir daha dedim, əlhəmdülillah. Allahın ədalətinə şükür. Biz də Allahın ədaləti yerinə yetdim. Nəyisi, heç kəsə pislik etmə. Əlhəmdülillah. Yo, yo, yo. Mənə pislik edən düz axırı yaxşı qutar dərsi. Amma, yəni istəməzdim pislə qutarsın, amma əlhəmdülillah. Dəniz, mənə dəniz verin, o tənha qalır. Dəyrərəyrərəyrəy, dərərəyrərəy. Heç vaxtam mahnının sözlərini bilmədim. Mənə dəniz verin, o tənha qalır. Venetsiyada gəzdik, sağ olsunlar. Yəni ki, deyir, iş statistikada deyil, 3 manata statistikada deyil, iş Nimanyadadır. Sağ olsunlar. Yenə də Səlim üçün ödəniş almadılar. Ya deyəsən, əngəllər üçün almadılar. Ya nəsə belə bir şey. Təşəkkür edirəm bulvarın da rəhbərinə, Venetsiyanın da rəhbərinə. Sonra oğlanlarla kömək elədi oradakı əməkdaşlar. Hətta paralel qayıqda gedən əməkdaş deyir ki, çoxdan da gəlmirsiniz. Nə yaxşı yadınızdır. Mən 6 il buradayam. Siz həmişə oğlunuzla gəlirsiniz. Deyirəm, hə, mən pandemiya vaxtı gəlməmişəm də, 2 ildə haradasa. 2 ildən çoxdur gəlmirəm. Deyir, hə, olsun, yadımdadır. Deyirəm, mən maska taxmırdı o yüzdən. Deyir, hə, yadımdadır. Səlimə deyirəm ki, Səlim, sən meqastlar. Səlim, sən meqastlarsan? Səlim. Bayaqlar gülümsünürdü. Yenə sən arda meqastlar sözü bilsən. O bloger mamanın bloger oldu. O meqastardır. Herkes onu tanıyır. Tanış olun. Me, please. This is my son. His name is Salim. Salim is mega star of the world. Gəlmiş Salim McDonald'ın içində yer olmadığı üçün, yəni içəri qoyduq pasportdan çöl tərəfdən. Oturmuşuq skamyekadan. Deməli evə gedirdik. Salim mənə dedi, "Yox, bu tərəfə gedirik." Dedim, "Apar məni, görüm hara aparsın." Tutdu məndən gətirdi McDonald's. Onu konus dondurma aldım. Özümə də ki milkshake chocolate. Nə olsun ki? Mənə baxıb ki sən onu niyə içirsən? Tez tələsik dondurmasını yedir və mənim milkshake çokolaytma bax belə belə də olur oğul anası olmaq da demeydim amma deyir dollarlar qazananda deyəcəm sənə amin inşallah.